Füzuli rayonunun Horadiz şəhərində və 21 kəndində, Ağdam rayonunun 7 kəndində daimi yaşayan vətəndaşlara vahid aylıq müavinətin ödənilməsi mayın 1-dən etibarən dayandırılıb. Füzuli və Ağdam rayonlarının vaxtı ilə işğala məruz qalmış və ya düşmənlə təmas xəttində olan 1994-cü ilin may ayında imzalanmış atəşkəs müqaviləsindən sonra dinc həyatın bərpa edildiyi yaşayış məntəqələrinə qayıdan vətəndaşlara da sosial dəstək məqsədi ilə vahid aylıq müavinət verilirdi. Müzəffər Ali Başkomandanın rəhbərliyi ilə rəşadətli ordumuz torpaqlarımızı işğaldan azad etdi və 2023-cü ildə antiterror tədbirləri nəticəsində Azərbaycan torpaqları tamamilə işğaldan azad olundu və təmas xətti ləğv olundu. Bununla əlaqədar olaraq Ağdam rayonunun 7 kəndinin əhalisinin, eyni zamanda Füzuli rayonunun Horadiz şəhəri və 21 kəndinin əhalisində verilən müavinət 2024-cü ilin may ayının 1-dən etibarən dayandırılır. Buraya 2017-ci ildə işğaldan azad olunduqdan sonra bərpa olunan Cocuq Mərzanlı kəndinə qayıdıb yaşayan əhalisinə də şamil olunur. Mövcud qanunvericiliyə əsasən keçmiş məcburi köçkünlərin əvvəlki yaşayış yerlərinə qayıtması üçün şəraitin yarandığı vaxtdan etibarən dövlət büdcəsinin vəsaiti hesabına görülən sosial müdafiə tədbirlərinin, o cümlədən vahid aylıq müavinətin verilməsinin qanunvericiliklə nəzərdə tutulan 3 il müddətində başa çatması nəzərdə tutulur.